Maşınınızın sağ güzü qapağı var, amma solunu tapa bilmirsiniz, ya qırılıb, ya sınıb, heç problem deyil. Sağ tərəfi gətirin, biz sizin üçün onu güzgü əksini, simmetrik kopyasını hazırlayaq. Sadəcə güzgü qapağından da söhbət getmir. Ürəyiniz istəyən detalı kopyalayırıq. Birəbir ölçü, yüksək möhkəmlik və sərfəli qiymət. Siz də əlaqə saxlamaq istəyirsinizsə 077 777 2200 nömrəsinə WhatsApp-dan yazar və ya zəng edə bilərsiniz. Bizi seçdiyiniz üçün təşəkkürlər. Sağ olun, salamat qalın.